Cıdır düzündəyik. Buranı görən hər bir kəs bu sıldırım qayaları necə qalxaraq Şuşanı düşmən işğalından azad eləyən Azərbaycan əsgərinin möcüzəsinə mat qalır. O əsgər ki, onların aralarında həm xüsusi təyinatlılar, həm müxtəlif qoşun növlərinin nümayəndələri var. Həm söhbətimiz kapitan Ramazan Hudulov Şuşanın azad edilməsinə görə Vətən Müharibəsi qəhrəmanı adına layiq görülən 83 hərbiçimizdən biridir. Əlbəttə, ən böyük təltif elə qalib ordunun zabiti əsgəri olmaqdır. O ki, qaldı Şuşa əməliyyatına. Düşmən bütün diqqətini cəmləmişdi Daşaltı istiqamətinə ki, yəni Azərbaycan ordusunun bütün qüvvələri Daşaltı istiqamətdən hərəkət edir. Biz Daşaltı istiqamətində hərəkət edəndə, hücuma keçəndə onunla bərabər olaraq da xüsusi təyinatlı qüvvələrimiz artıq Şuşanın, qayalıqların ətrafından manevr eləyərək artıq Şuşanı mühasirəyə almışdı. Tək Şuşanın azad edilməsinin deyil, 44 günlük savaşın hər bir əməliyyatının uğurunun əsasında ən çox ordumuzun döyüş və mənəvi psixoloji hazırlığının yüksək olmasında axtarmaq lazımdır. Biz bu qələbənin çalmazdan əvvəl çox sayılı təlimlər, çox sayılı məşqlər, çox sayılı atışlarımızın sayəsində göstərdi. Yəni, əziyyətimizin bəhrəsini belə gördük ki, biz Qarabağ torpaqlarının düşmən tapdağı altından azad elədik. Otuz il ərzində yəni bu torpaqların azad olunması üçün biz hazırlaşırdıq. Bütün səylərimiz bundan ibarət idi ki, biz nə vaxtsa Ali Başkomandan bizə komanda verəcək və biz bu torpaqları azad eləyəcəyik. O gün də bizə qismət oldu. Bir müddət Şuşanın azad edilməsini inkar edən Ermənistan nəhayət ki, bu həqiqəti və 500-dən çox itki verdiyini etiraf etməyə məcbur oldu. Azərbaycan ordusunun keçirdiyi əməliyyatlar isə artıq dünyanın müxtəlif ölkələrində dərindən öyrənilməyə başlanıb. Bu torpaqlar texnoloji vasitələrlə deyil, bizim hərbi qulluqçularımızın, zabitlərimizin, o cümlədən xüsusi təyinatlarımızın əzimkarlığı sayəsində azad olundu. Bu gördüyünüz sıldırım qayalar onlar tərəfindən dırmanıldı və bu gündüz olmadı, gecə şəraitində, soyuq bir şəraitdə. Dağ döyüşü müasir döyüşlər arasında çətin döyüşlərdən biridir və bunun davamını da şəhər döyüşü ilə davam etdirə bilmək bu hər bir ordunun işi deyil. Ötən il Cıdır düzündə rəqs edərək dırnaqarası Qarabağ Ermənistandır deyən Paşinyan iddia öz ölkəsində məsxərə obyektinə çevrilib. Artıq hamı bu yerlərin sahibinin kim olduğunu yaxşı dərk edir. Hətta bunu qəbul etməyə çətinliyi çəkənlər də. Cıdır düzü bizim üçün həm də bir neçə gün bundan əvvəl Azərbaycanın prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevin burada verdiyi müxtəlif bəyanatlarla yadda qaldı və bu bəyanatları həm də paxlavalı bir çay süfrəsi də müşahidə edirdi. O paxlava ki, elə o paxlava da Şuşada hazırlanmışdı. Şuşanın azad edilməsinin hərbi siyasi əhəmiyyəti ilə yanaşı, böyük mənəvi tərəfi də var. 28 il Şuşanın başına alan qara duman artıq çəkilib. Yoxdur. Mədəniyyətimizin beşiyi olan Şuşanın əvvəlki şöhrətini qaytaracağımız gün də uzaqda deyil. Bu böyük bayrağı isə İctimai Televiziya Şuşaya hədiyə eləyib. Burada çəkiliş apararkən müxtəlif müəssisələrin işə başladığını, Şuşada elektrik verilişinin bərpa olunduğunun şahid olduq. Tezliklə burada İctimai Televiziyanın Qarabağ bürosu da fəaliyyətə başlayacaq və Qarabağla bağlı ən son xəbərləri buradan sizə çatdıracağıq. Şöhrət Eyvazov, Ramin Mehdi, İTV Xəbər, Şuşa.